kimsələrdir. Buna görə də onların nə əzabı yüngülləşər, nə də onlara kömək olunar. Biz Musaya kitab verdik. Ondan sonra da bir-birinin ardınca peyğəmbərlər göndərdik. Məryəm oğlu İsa'ya aşkar möcüzələr bəxş etdik və onu müqəddəs ruhla qüvvətləndirdik. Hər dəfə sizə ürəyinizə yatmayan bir şey gətirən peyğəmbərə təkəbbür göstərmirdinizmi? Məhz buna görə də onların bir qismini təkzib etdiniz, bir qismini isə öldürdünüz. Dedilər, bizim qəlblərimiz örtülüdür. Əksinə, Allah onlara küfürlərinə görə lənət eləmişdir. Buna görə də onların ancaq az bir hissəsi iman gətirər. Onlara Allah tərəfindən əllərindəkini təsdiq edən bir kitab göndərildiyi zaman onu qəbul etmədilər. Halbuki, əvvəlcə kafirlərə qələbə çalmaq üçün yalvarırdılar. Bildikləri gəldikdə isə ona inanmadılar. Allah kafirlərə lənət eləsin. Allahın öz qullarından istədiyi şəxsə lütf etməsinə həsəd aparmaq, onun göndərdiyini inkar etməklə vicdanlarını satmaları nə qədər pisdir. Bununla onlar Allahın qəzəbinin üstünə bir qəzəb də artırdılar. Kafirləri zəlil edici əzab gözləyir. Onlara Allahın nazil etdiklərinə inanın deyildikdə, onlar biz özümüzə göndərilənə inanırıq deyərək ondan başqasını inkar edirlər. Halbuki o, onların əllərində olanı təsdiq eləyən bir həqiqətdir. Onlara söylə, əgər siz inanan kəslərsinizsə, bəs nə üçün əvvəllər Allahın peyğəmbərlərini öldürürdünüz? Musa sizə açıq aydın dəlillər gətirmişdi. Siz isə onun ardınca buzova sitayiş edərək zülüm etdiniz. Yadınıza salın o vaxtı ki, biz sizdən əhd alıb, Tur dağını başınızın üstünə qaldırmış və sizə verdiyimizdən möhkəm yapışın, eşidin. Onlar isə eşitdik və qarşı çıxdıq, dedilər. Çünki küfürləri üzündən buzovun məhəbbəti qəlblərini bürümüşdü. Ya Rəsulum, onlara de, əgər iman gətirmisinizsə, imanınızın sizə belə əmir etməsi necə də pisdir. Sən onlara de, əgər Allah yanında ahirət evi başqa insanlara deyil, yalnız sizə məxsusdursa və əgər siz doğru deyirsinizsə, onda ölüm istəyin. Onlar öz əməllərini bildiklərinə görə ölümü əsla istəməzlər. Allah zalimləri tanıyandır. Sən onları bütün insanlardan, hətta müşriklərdən də daha artıq yaşamağa həris görərsən. Onlardan hər biri istər ki, 1000 il yaşasın. Halbuki uzun ömür etmək onların heç birini ahirət əzabından uzaqlaşdırmaz. Allah onların nə etdiklərini görəndir. Ya Rəsulum, Cəbrailə düşmək olan kimsəyə de ki, Quranı özündən əvvəlkiləri təsdiqləyici, möminlər üçün isə hidayət və müjdəçi olaraq Allahın izni ilə sənin qəlbinə o nazil etmişdir. Hər kim Allaha, onun mələklərinə və peyğəmbərlərinə, Cəbrailə və Mikailə düşməndirsə, şübhəsiz Allah da kafirlərə düşməndir. Biz sənə açıq aydın dəlillər göndərdik. Onları yalnız fasiqlər inkar edərlər. Hər dəfə əhd bağladıqları zaman onların bir qismi onu pozmadı mı? Onların bəlkə də çoxu inanmır. Allah tərəfindən onlara əllərindəkini təsdiq edən bir peyğəmbər gəldikdə, kitab verilənlərdən bir qismi, güya bilmirmiş kimi, Allahın kitabına arxa çevirdi. Süleymanın səltənətinə dair şeytanların oxuduqlarına uydular. Süleyman kafir olmadı. Lakin şeytanlar Sehri və Babildə Harut və Marut adlı ki mələyə nazil olanları xalqa öyrədərək kafir oldular. Halbuki biz imtahanıq, sən gəl kafir olma deməmiş, heç kəsə sehir öyrətmirdilər. Yenə də ər-arvad arasına nifaq salan işləri onlardan öyrənirdilər. Lakin onlar Allahın izni olmadan heç kəsə zərər verə bilməzlər. Onlar ancaq özlərinə faydası olmayan, zərər verən şeyləri öyrənirdilər. Həqiqətən onlar belə şeyləri satın alanların ahirətdə payı olmadığını yaxşı bilirlər. Kaş ki, onlar özlərini nə qədər yaramaz bir şeyə satdıqlarını biləydilər. Əgər onlar iman gətirib, pis əməllərdən çəkinsəydilər, Allah tərəfindən əldə etdikləri savab daha xeyirli olardı. Kaş ki, bunu dərk edəydilər. Ey iman gətirənlər, rayına deməyin, unzurna söyləyin, eşidin, kafirləri şiddətli əzab gözləyir. Nə əhli kitabdan olan kafirlər,
nə də müşriklər sizə Rəbbiniz tərəfindən heç bir xeyir göndərilməsini istəməzlər. Halbuki Allah öz mərhəmətini istədiyi kimsəyə məxsus edər. Allah böyük mərhəmət sahibidir. Biz hər hansı bir ayəni ləğv edir və ya onu unutdururuqsa, ondan daha yaxşısını, yaxud ona bənzərini gətiririk. Allahın hər şeyə qadir olduğunu bilmirsənmi? Məyər sən bilmirsən ki, göylərin və yerin səltənəti ancaq Allaha məxsusdur və sizin Allahdan başqa bir dostunuz və yardımçınız yoxdur. Yoxsa siz də bundan əvvəl Musa sorğu-suala çəkildiyi kimi Peyğəmbərinizi sorğu-suala çəkmək istəyirsiniz? İmanı küfrə dəyişən kəs həqiqətən doğru yoldan azmışdır. Kitab əhlindən bir çoxu həqiqət onlara bəlli olduqdan sonra belə təbiətlərindəki həsəd üzündən sizi iman gətirmiş olduğunuz halda yenidən küfrə sövq etmək istərlər. Allahın əmri gəlincə qədər həmin şəxsləri əfv edin və onları qınamayın. Şübhəsiz ki, Allah hər şeyə qadirdir. Namaz qılın, zəkat verin. Özünüzdən ötürü etdiyiniz xeyri Allah yanında taparsınız. Həqiqətən, Allah nə etdiklərinizi görəndir. Dedilər, cənnətə yahudilərdən və xaçpərəslərdən başqası girməyəcək. Bu ancaq onların xülyalarıdır. Onlara söylə, əgər doğru deyirsinizsə, dəlilinizi gətirin. Əksinə, yaxşı işlər görüb özlərini Allaha təslim edənlərin Rəbbi yanında mükafatı vardır. Onların heç bir qorxusu yoxdur və onlar qəm-qüssə görməzlər. Yahudilər dedilər, xaçpərəslər bir şeyə istinad etmirlər. Xaçpərəslər də, yahudilər bir şeyə istinad etmirlər, söylədilər. Halbuki onların hər ikisi kitab oxuyur. Bilməyənlər də onlar kimi danışdılar. Allah onların aralarındakı bu ixtilafın hökmünü qiyamət günü verəcəkdir. Allahın məscidlərində onun adının çəkilməsinə maneçilik törədənlərdən və onların xarab edilməsinə çalışanlardan daha zalım kim ola bilər? Halbuki onlar oraya ancaq qorxa-qorxa girməli idilər. Onları dünyada rüsvayçılıq, ahirətdə isə böyük əzab gözləyir. Şərq də qərb də Allahındır. Hansı tərəfə yönəlsəz, Allah oradadır. Şübhəsiz ki, Allah genişdir. O hər şeyi biləndir. Dedilər, Allah övlad götürmüşdür. Allah baş və müqəddəsdir. Bəli, göylərdə və yerdə nə varsa, hamısı ona məxsusdur. Hamısı onun itayətindədir. Göyləri və yeri icad edən odur. Bir işin yaranmasını istədiyi zaman, ona yalnız ol deyər. O da olar. Cahillər dedilər, nə olaydı ki, Allah bizimlə də danışaydı. Bizə də bir ayə gələydi. Onlardan əvvəl gələnlər də buna bənzər sözlər demişdilər. Onların qəlbləri bir-birinə bənziyir. Biz tam yəqinliklə iman gətirənlərə ayələrimizi açıqçasına göstərdik. Biz səni haqq ilə müjdə verməyə və qorxutmağa göndərdik. Cəhənnəm əhli barəsində isə sən sorğu-suala tutulmayacaqsan. Sən yahudi və xaçpərəslərin millətlərinə tabi olmayınca, onlar səndən qətiyyən razı qalmayacaqdır. Onlara de, düzgün yol yalnız Allahın göstərdiyi yoldur. Əgər sənə gələn elmdən sonra onların istəklərinə uysan, o zaman səni Allahdan qoruyacaq nə bir dost, nə də bir köməkçi tapılar. Verdiyimiz kitabı layiqincə oxuyanlar həmin kitaba iman gətirənlərdir. Onu inkar edənlər isə özlərinə zərər yetirənlərdir. Ey İsrail övladı! Sizə verdiyim nemətimi və sizi aləmlər üzərinə üstün etdiyimi xatırlayın. Qorxun elə bir gündən ki, heç kəs heç kəsin işinə yaraya bilməz. Heç kəsdən əvəz qəbul edilməz. Heç kəsin şəfaiyyəti fayda verməz. Və onlara heç bir kömək də göstərilməz. Yadına sal ki, İbrahimi öz Rəbbi bir neçə sözlə imtihana çəkdiyi zaman, o, Allahın əmirlərini tamamilə yerinə yetirdi. Allah ona, səni insanlara imam təyin edəcəm, dedi. Nəslimdən necə, deyə soruşdu. Zalımlar mənim əhdimə nail olmazlar, buyurdu. Yadına sal ki, biz evi insanlar üçün savab və əminamanlıq yeri etdik. İbrahimin durduğu yeri namazgah